Salam əzizlərim, bugün sizinlə ev üsulu karamel hazırlayacağıq. Bunun üçün bizə yalnızca 3 ərzaq lazım olacaq. 200 ml qaymaq, şəkər tozu və kərə yağı lazım olacaq. Gəlin başlayaq. Bəli, əzizlərim, gördüyünüz kimi biz altı qalın bir tava götürdük və şəkər tozumuzu oraya əlavə etdik və yəni biz şəkər tozumuza əlimizi vurmuruq. Yavaş-yavaş özü əriyəcək. Daha sonra biz prosesi davam etdirəcəyik. Bəli, əzizlərim, gördüyünüz kimi artıq bizim karamelimiz üçün şəkər tozumuz yavaş-yavaş əriyərək karamel rəngini alır. Bu şəkildə heç bir qaşıq, çəngəl və yaxud başqa çırpıcı vurmamaq şərti ilə hər tərəfinə gələcək şəkildə tavanı tərpətməklə bütün şəkərin hamısını əriyənə qədər bu şəkildə prosesi davam etdiririk. Biz karamelimizə əlavə edəcəyimiz qaymağımızı bir tavada sadəcə isidirik, qaynatmırıq, sadəcə isidirik. Çünki soyuq-soyuq töksəz, karamelimiz daşa dönə bilər. Ona görə isitməyiniz məsləhət görülür. Gördüyünüz kimi artıq bizim karamelimiz tamamən əriyib və biz isitdiyimiz qaymağımızı əlavə edirik. Bunu yaxşıca qarışdırırıq. Bir qədər qarışdırdıqdan sonra kərə yağımızı əlavə edirik və yaxşıca qarışdırırıq. Ta ki kərə yağı əriyib qarışana qədər. Bəli, əzizlərim, gördüyünüz kimi karamelimiz tamamən hazırdır və biz karamelimizin altını söndürürük və onu soyulması üçün kiçik bir qaba qoyuruq. Bəli, əzizlərim, gördüyünüz kimi artıq bizim karamelimiz hazırdır, tam da istədiyimiz həcmdə və qatılıqda alındı. Bütün sınaqdan keçirdənlərin hamısına xoş olsun. Videonu bəyənib kanalımıza abunə olmağı unutmayın. Gələn reseptlərdə görüşənə qədər.